Bakıda polis ehtiyatsızlıqdan açdığı atəş nəticəsində ölüb. Hadisə bu gün günorta saatlarında Azərbaycan televiziya və radio verilişləri Qapalı Səhmdar Cəmiyyətində baş verib. Belə ki, Qapalı Səhmdar Cəmiyyətinin mühafizə şöbəsinin əməkdaşı, polis kiçik serjantı Yasin İnqilabzadənin xidmət zamanı ona təhkim olunmuş silahla ehtiyatsız davranması nəticəsində atəş açılıb. Nəticədə Yasin İnqilabzadə hadisə yerində dünyasını dəyişib. Daxili İşlər Nazirliyinin mətbuat xidməti faktı təsdiqləyib. Faktla bağlı araşdırmalar aparılır.